baş prokurorluğa bizim işimiz geldim. İçin eve gelin. Niye kaytarırlar? Baş prokurorluğa inşallah bizim işimiz açılacak. Oradan işi tamam. Zengine kimin zengidi bilmiyorum. Ötən il intihar edən tanınmış iş adamı Ramin Məmmədovun valideynləri istintağın gedişatına öz etirazını bildiriblər. Onlar Heydər Əliyev fonduna gələrək vitse-prezidentdən kömək istəyiblər. Əliyev Raminin anası Kanal 13-ə bildirib ki, 4 aydır ki bu hadisənin səbəbləri açılmır. İndi tək ümid yeri ölkə rəhbərinə müraciət edərək haqlarını tələb etməkdir. Mən mərhum Əliyev Raminin anasıyam. Bala, mənim balamı, uşağımı ali məktəb bitirib, iki diplomlu, Bakı dövlətinin həmi tarixini bitirib, həmi hüquq şöbəsini bitirib. Mənim uşağım ali sabahdı, iş qurmuşdu, şirkət qurmuşdu, səhər işinə başlayırdı. Bundan yoldaşı da başa mərcəsi vermişdi. Bunu mən oğlumla danışanda dedi ki, yol həyat yoldaşım gəlir, onunla söhbətim var mama. Elə mənlə, qulağımda mənlə danışa-danışa gördüm, qapının zvanakı vuruldu. Yoldaşı gəldi, dedi bir amin, kimdi, dedi Samirədir. Sonra şoförün yığdım, gəlinimi şoförün yığdım ki, Amit, haradasız, dedi, gəldik Raminin yanına. Orada siftə, ofisə gediblər, Ramin deyib ofisdiyəm. Sonra deyib ki, gəldik biz ofisə, yoxsan, deyib onda evə gəlin, evdiyəm. Onlar gəliblər evə. Yoldaşım, yoldaşım da deyirəm, yoldaşı girib içəri, girib içəri. Mənim oğlumla nə söhbət edeyim, nə inəyib bilə bilmirəm, bala. Orada mənim oğlumu, böyük oğlumu, gəlin onu tutdu söhbətə ki, bəs bunun telefonuna baxırıq, burada kiməsə borc verib, bunu bağlayıb, oğlum yenə xeyriyyəçilik edir. Mənim oğlumla danışır, bu 10 dəqiqəlik bu əri ilə söhbətə gəlibsə, həyat yoldaşı ilə söhbətə gəlibsə, burada həyat yoldaşı ilə söhbət edəsin. Mənim oğlum da gəlin danışanda həmişə böyürdən zarafatçı deyirdi, əm ama yalan deyir, əm ama yalan, mənim oğlumun səsi gəlmədi. Nə də bizim də ağlımıza gəlmədi ki, bu oğlu yığdı, gör bu oğlun harada, sən bu telefonlar Samirənin əlində. Bir sonra gəlin söndürdü telefonu, söndürdü, mənim oğlum yenə yığdı gəlini. Gəlini yığdı, nə qədər çağırdı götürmədi, təxminən olar da bir 10-12 dəqiqə, təxminən ən uzaq olsun 15 dəqiqə. Şoförü götürdü telefonu, şoförü götürdü, dedi ki, Ramin özün başından vurdu. Niyə vurdu, nədən vurdu, mənim oğlum niyə vurdu özüm? Dedi, bilmirəm, gecdi, gecdi, mən ana fəryadı, mən özümü vurdum, öldürdüm, oğlum nə zülümlə gəlmişim, onu bir Allah bilir. Gəldik ki, mənim polislər yığılıb, bəlkə bir 30-35 polis var, bizi yaxına bıraxmadılar, orada bacanağı, qaynı, qaynatası Fərhəd. Yoldaşı yoxdur, yoldaşını qaçırdım, gizləyiblər, yoldaşı yoxdur. Valla, köməksin. Bəlkə də mənim fəryadım hamı eşidərdir orada. Mən özümü qayın, nə vaxtı sinir krizi keçirmişəm, özümdən xəbərim olmayıb. Mənim oğlumu niyə öldürsünlər, mənim oğlum sənə işinə başlayır, təzə şirkət açıb. Mənim oğlum işinə başlayır, lahiyyə istəyib həyat yoldaşından, lahiyyəni gətir, səhər işə başlayıram. Mənim 4 aydır da bu, 6 aydır boşanma vermişdir. Səhər bunun mal mülk bölgüsü idi hüquqi tərəfdən. Bir həftə sonra da boşanmıydı. Bunun bu boşanma ərəfəsində mənim oğlumu səhər tezdən evinə bıraxmayıb. Görüşü var, əlini paltarını dəyişmək, evinə bıraxmayıb. Axşam niyə gəlir bunun yanına saat 4-də qalmış. 4-də qalmış, gəldi, 4 tamamda oğlumu öldürdülər. 4 tamamda oğlumu öldürdülər. Oradan bütün... Nə bir ekspert gəlməyib, oradan əl izləri götürülməyib, 22-ci bölümə gəlib, yuxarıdan kameranı açıb götürüb. 3 ay yarımdır bir müstəntiqdən, Nəsibi rayon prokurorundan müstəntiqdən soruşuruq ki, bunun kamera çıxmadı, bəs orada var da mənim oğlum intihar eləməyib. Kameranı göstərin, görüm intiharı necə elədi mən. Oğlum düşdü, getdi, götürdü, avtomatı vurdu özüm. Sonra 3 ay keçmiş, 2 ay yarımında şahid çıxdı. Dedi, mən 2 aydır yatmıram. Onun körpə balası hər taqqıltıya çölə çıxır ki, mən ağladım, dedim, ay balam, mənim nəvəm yatmır. Hər taqqıltıya, hər səsə mənim nəvəm qalıb çöldə, ağlayır ki, atam gələcək. Mənim oğlumu bu zülümlə öldürdülər. Mənim oğlumun qanını batırırlar. Nəsimi rayon mənim oğlumun işini aparmır.
İndi 3 ay yarım keçmiş, deyirlər ki kameralar silinib. Niyə silinib? Axı bunu işləyə-işləyə kamera, orada mağazin müdürü olub, mağazin işlədən, deyib 22. bölmə, açdı apardı. Getdi Yaqub müəllim, müstəntiq soruşduq, dedi ki gətirmişik. Gətiriblər, 22. bölmə gətirib, vermişik, açdıracaq, hamısını açdıracaq. Açıldı, indi 3 gündə deyirlər ki kamera silinib. Niyə silinib? Silinə bilməz, mən Mehriban xanımla. Vitsiya prezidentimiz Mehriban xanımla, İlham Əliyevdən kömək istəyirik. Fəryad edən, anası fəryad edir. Mənim qanamın qanım batırırlar, kömək istəyirik. Mənim işimi nəzarətə götürsünlər. Mehriban xanımın qalbına gəlmişəm, mən burada birliftir, nədir? Hələ qapını açan yoxdur. Mən bizə yardım edin, bizə kömək edin. Ana fəryadın nəzərə alın. Mənim kömək, haqq ədalət istəyirik. Bilirəm, Mehriban xanım bizim, bilsə prezidentdir, Mehriban xanımdır, balamın qanı yerdə qalmayacaq, baxılacaq. Bu, demokratik dövlətdir. Hər, onda kimin yuxarıda adamı var? Geçsin, küçədə bir adam öldürsün. Kimin qanı batırsın, belə şey olar. Yuxarıda adamı var, mən, idamın yuxarıda adamı var. Ondan mən balamın qanı batırdım. Kimin gücü çalsın, öldürsün. Olmaz axı, belə dərd olmaz. Allah, belə dərd olmaz. Bütün nəsinin gözü idi. Ananı, dədəni, gözü yaşdı boyan. Belə şey olar. O həməsə, bala, o pastiyan, o pis baxıb, kişi özünü intihar eləməyə o pis baxıb. O nəyə görə özünü intihar eləsin? O qoyun ortalığa. İntihar eləmə. Belə şey olar. Belə şey olar. Bu gitgahından nə tər vurdu? Demədilər intihar. Nə tər vurdu bu gitgahından? Kamerəni versinlər, baxaq görək ki, mən oğlum intihar elədi. Şahid çıxıb. Deyir, gəlin əlində turka başının sınığı çıxdı, dəliyəcən oğlum çıxdı. Maşının pultunu açıb, gedib. Azərbaycan vətəndaşıyor. Elə kimə gücü çatıb öldürməli? Gedib, əylib, silahı götürüb, qalxıb. Belə dönəndə bunu sağ tərəfdən vurublar. Silah deyir, ya blokdan açıldı, ya da pəncərədən. Şahid deyir, baxdım, bir pəncərə açıldı. Başqa heç nə görmədim. Sonra bir dənə də hündür oğlan başı keçən şapqalı. Çıxdı deyir, güllə kimi, açdı bunun pultla maşının. Sənədi, sumkasın, mənim oğlumun sumkasın, içində sənədləri, içində peçatı, sumkanı götürüb gedib. Bunlar gələndə bunun ofisi qurulub, kamerası qurulub, ölməmişlər, bir gün qabaq kameralar quraşdırılıb. Niyə ofisindən kameranı, üçün sabahisi, niyə bunun kamerası söksünlər, aparsınlar? Deməli, bura gələnlər, orada gəlib. Kameranı söküb aparıblar. O kamerada düşün, mənim oğlumu öldürməyə gələn dəstə, dəstə orada həmin kamerada düşüb. Niyə çıxardım? 30-40 manatlıq kamera nədir ki onun aparatı mənim? Gəlinimin qardaşı, şofiri gəlib onu oradan götürür. Seyfin götürürlər. Kameranı çıxardım, aparatını götürürlər. O kamerada düşüb axı orada. Cinayətdir, cinayət. Kamerada düşüb ki, mənim oğlumu öldürməyə gələn dəstə həmin o gün orada olublar. Ofisdə olublar. Ofisdə olublar. Bu danışdığınız hadisə nə vaqt baş verib, tarixini deyərdiniz və üstündən nə qədər? 15-i noyabr. 2020. 2020, 15-i noyabr, 4-də 20 dəqiqə qalmış. Daxili İşlər Nazirliyinə müraciət eləmişsinizmi? Bax, görüntü kameraların gizlənilməsindən bağlı, gizlədiklər. Yoldaşım yazıb, hər yerə yazıb, hər yerə telegram da vırıb, Mehriban xanıma, prezidentə, hamısına telegramlar vırılıb, hər yerə yazılıb. Cavab gəlib bununla bağlı. Cavab gəlib baxılacaq. İnşallah baxılar. 4 aydır hələ heç nə görmürük. İnşallah baxılar. Hər yerdən ki, prezidentə çatsa baxılar. Siz bundan öncə baş prokurorluğun dəfələrlə olmuşsunuz. Olduq. Yox, baş prokurorluqda yoldaşım olub 2 dəfə. Baş prokurorluğa bizim işimiz gedib, 2 dəfə gedib. Zəng ilə bizim işimizi qaytarırlar yenə Nəsibiyyə. Niyə qaytarırlar? Baş prokurorluqda inşallah bizim işimiz açılacaq. Oğlumun qatilləri qolu bağlı gedəcək. Oradan işi zəng ilə, kimin zəngidir bilmirik. Oradan zənglə qaytarırlar Nəsimiyyə. Niyə qaytarırlar? O Nəsimi rayonu 22-ci polis bölməsində hansı müstəntiq aparır işi? Müstəntiqin adı soyadını deyərdiniz? Yaqub müəllimdir, familiyasını bilmirəm. Müstəntiq odur? Müstəntiq Yaqub müəllimdir. O aparır. Amma işi düzgün aparmır, iddia edirsiniz ki? İş aparılmır, düzgün iş aparılmır. Heç nə, heç nə. Maşını, maşından əlizləri götürməkdir. Maşın həmin yerindən İvakatorla götürülməliydi, aparılmalıydı. Maşın 3 ay təmiz yuldu, qəşəng verdi qarşı tərəfə. Yuldu, spirtləndi 3 aydan sonra gətirdilər, verdilər hüquq varisinə. Orada niyə verilirdi maşın?
Orada el izleri var. Sumkanı kim açıp orada maşınla götürürse balamın sumkasını. Orada onun el izleri var. Niye verirsin karşı tarafa maşın? Bir tane de ekspert. Ekspert dedi, bizi çağırılmıyor bura. Gelseydi biz oradan ekspert, ekspert de düzgün aparılmıyor. Ekspertten de bizim şikayetimiz var. Düzgün aparılmıyor diye yakın mesafeden vurulur. Yakın mesafeden vurulur. Bunun dizinde kan, çiğni kan, çılpak şekillerin bakmışuk. Bütün kara kan, çırma kan, çiğni, dizi bütün şalvar kan vermişuk. Hamsi şekilleri bölgülüp, verip hamısı verilip, müstentikte de var, prokaturiyada da var. Yukarılarda her yere verilir. Nedir bunun? Kim döyüp bunu bu hala? O özün gidip tüfengin götürüp müdafiyeye kalkıp. Müdafiyeye kalkan da bunu vurublar. Böyle olmaz. Böyle benim devletim yakşı devlettir. Böyle dert olmaz. Memurları koymur düzgün iş yaparlar. Memurlar bağlayır. Koymur düzgün iş yaparlar. Olmaz böyle. Mehriban Hanım'a yalvarıram bir ana feryadıyla. Benim oğlumun işini nezarete götürsün. Gelmişim Mehriban Hanım'ın kabulüne yazılmağa. Yazılsalar, onun birileri gelip gece gündüz yatmırlar. Olmaz bile. Benim iki kapımı alim balamı, alim. Alim balamı niye öldürsünler? Nedir bunun günahı? Malalar ağlar kalıp, bacılar ağlar kalıp, atağın ağlar kalıp. Benim balam işine başlıyor. Niye öldürsünler? Nedir bunun günahı? Gelin gece gündüz benim ayağımda olmalıdır. Kaynatası gelin, benim orada sahipkar. Niye öldürdüler benim balamı? Niye öldürdüler benim balamı? Niye öldürdüler? Neydi buna? Vatandaşı yok, ay bala. Kömek istiyoruz, kömek. Gül balanın katilini istiyoruz. Hiç ne istemiyoruz. Vallahi hiç ne istemiyoruz. 16'sında işi başlayacak, o da 16'sında defnelendi. 16'sında bunun hibayeler mevcudu. Hayırlandır. Kömek istiyoruz. Bir hafta sonra da boşalmasıydı. Hemen günü 16'sın işe başlayan günü balamı öldürdüler. İşe başlayan günü. İşe başlayan günü balamı öptürdüler. Koymadılar. 6 derecede Ayşe'liyim. Ayşe'liyim. Reddiyetimizden. Mehriban Hanım. Mehriban Hanım'dan. Ayşe'liyim. Bu işe ciddi baksınlar. Özdeğer. Özdeğer. Özdeğer'e götürsünler. Bu ana ata. Dört aydır bu yapıyor. Neler görürüz neler. Ana bu yapıyor. Neler görürüz. Sabah atan ağır. Kuralanda olsun böyle dert olmaz. Ay balam bu toyuldu, sirtedi, öldürüm atım ben. Ner balan ölüm, pehlivan balan ölüm, alim balan ölüm, akıllı balan ölüm. Bile dert olan, bile dert olmaz. Demirler balam, demirler intihardı. Kameranı niye yok ediyorlar? Kamerada açsınlar, benim oğlum çıktı, gitti avtomatı götürdü, koydu başına özüm burada. Ben gidip derdimi çekiyorum. Ahı intihar değil orada, kim iştirak edip, hamısı kamerada düşüp. Yukarı kim gidip, başından kim götürüp sumkanı? Şahit değil, var, hamsa hemen adamları der düşsünler. Dünenleri gidip, şoförle şahit burada üzleşme olup, dünen olup. Şoförü esmece tutup. Şoför bilir sizce? Şoför bilir, bilir, hamsın bilir. Aha. Ben baş prokurorluğunda inşallah işime bakarlar. Şu baş prokurorluğunda ben dedim, ben savaşsız... Onu bitirmiş bir kadınam, evdar kadınam. Ben diyorum şoförü salın içeri. Atın içeri şoförü. 3 gün kalsın. Diyecek ay bulam orada kim var kim yoktu. Kameralara bakılsın. Şoförü dindirin. Yoldaşı, hayat yoldaşını dindirin. Dindirilir mi hayat yoldaşı? Bilmiyorum diyorsan bir defa izahat verip dalından haberim yoktu. O da deyip görmemişim bunu. Herkes orada olup ama hiç kes görmüyübdü. Hiç kes görmüyüb. Özü vurmağını hiç. Ama orada olubdu lan. Orada olup hamsa orada olup. Şoförü izahata aparıblar. Şoförü aparıblar, izahat da verip. Şoför her seferde, dünenki üzleşmede de izahatı tamamıyla başka. Hamsında deyip ki düz deyirsen. Şoför gidip 2 defa bu şahide hedeliyip. Deyip sus. Sus. Tüfengi eliyi vurmamsan deyip yok. Bir şey görmemsen deyip yok. Dünenleri de şahide şahit deyip. Kardeşim 2 defa geldin beni hedeledin deyip hedeledin. Deyip boynumu alırsan deyip boynumu alalım 2 defa gel be. Sana demişim. Demişim sana. Hı. Bak bu farklı da. Eğer orada onun kanı, şoförün kolu bağlı kandallanmalıydı. Şoför içeri atılmalıydı orada. 3 defa izahat. Düzgün izahat vermediğine göre istintak yekunlaşıp mı? Yok hele. Hele yekunlaşmayayım. 3 defa sen izahatlar mıydı? Ona göre o içeri attı. Gah diye buradan vurdu. Gah diye boğazının altından koydu burada. Gah diye kulağından vurdu. Gah diye görmemişim vurmağını. Nece düşünürsünüz? Şoförü hedeliyorlar mı? Şoför korkur. Korkur. Şoför korkur.
Hadisə yerində gəlinin şoför daha sonra kim olubdur? Daha sonrası kamerada belə bilinir. Aha, kamerada verilir. Kamerada bilinir. Mən gəlinimin qapısı açıq olanda deməli ora dəstə gəlir. Mən gəlinimin evində də olmuşam. Dedim gəlin, niyə bu qapı açıqdır? Atası gəldi. Dedim qapını niyə örtmüşsən? Dedi hər ehtimala qarşı. Çöldə şoförü axranası gözləyir. Gəlin qapını açıq qoydusa orada atası gəlir, axrana. Şoför dəstə ilə çöldə gözləyirlər. O dəstə ya qabaqcadan gəlib, ya sonradan gəlib kameralarda ona görə itirilir. Kamera ona görə. Qapı da açıq qalıb. Qapı da açıq qalıb. Bunu gəlin özü boynanır. Gəlin siftə deyir, Ramin deyir özündən getdi. 36 yaşı var mənim oğlum hələ indiyə qədər özündən getməyib. Niyə gedir özündən? Ay qız niyə gedir özündən? Dedi bilmirəm. Özündən getdi, sonra baxdı üzümə dedi sən kimsən? Sən ki axı mənim oğlumda ürək keçmə olmayıb. Mənim oğlumda xəstəlik olmayıb. Niyə ürəyi keçsin? Orada kimsə vurub bunu bayıldıb, uydurub, başında yarığı var. Silahdan əlavə mənim oğlumun başında yarığı var. Dizinə tökülən qan da başının yarığıdır. Aha. Mənim oğlum niyə? Silahlar dəyişilib. Biri oğlumun silahı sarı silahdır. O biri qara silahdır. Birində silah belə qoyulub, birində belə qoyulub. Ya qətlindən öncə döyülübdür, daha sonra qətlə yetirilib də belə. Bir-biri bunu tutub aparırlarmışmı? Döyürlərmişmi? Odur bu uşaq. Saniyədə sikund bu qaça-qaça gedir özünü müdafiəyə. Bilmirük, onu bir gəlin bilir. Bir şofir bilir. Bir kamera. Kamera bilir. Kamera həyətdədir, güvənlik kamerasıdır. Kamera həyətdədir, evdə kamera yoxdur. O güvənlik kamerasını da 22-ci bölmə çıxardım. Neyiniyib bilmir. Amma silməyə onların ixtiyarı yoxdur, silinə bilməz. İşdə kameradır. Gizlədilir, arxivə atılıb. Bunu prezidentimizə, Mehriban xanıma yalvarıram bu işləri nəzarət edin. Xahiş edirəm. Xahiş edirəm. Allah köməyiniz olsun. Biz də kətdən gəlir. Çox sağ olun qızım. Kətdən gəlir. Çox işlərə olmasın hərəm qalın. Üç balanı yetim qoyurlar. Yaşayanlığına görməsə ata demir.